Ha, hiçne. Evet, olma giyelim. Siz ne yersiniz? Yaxşı gününüz olsun. Sağ ol, kardeş. Ha, sen de sağ ol. Yaxşı. Siz ne yiyorsan, bunu dolma. Özüm pişmişim, özüm yiyorum. Muhafaza buktan zehkerin özü Esmeraldo Binnetova. Küçüm dost beni görüntürüyor. Allah sen sakın telefonlarım dayanmış. Alo. Bəli. Salam, akşamınız xeyir. Akşamınız xeyir. Kim idi? Mən tanımırsan sən oğlum. Bu şeyi bilmək istəyirdim. Jetonu hardan almaq lazımdı ki? Jetonu ISKA Servisa'dan ala bilərsiniz. Hardan, hardan? ISKA Servisa. O haradır ki elə? O. Nömrəsini ataram alarsınız. Jeton, nə qədər jeton alasınız? Yo, bilmirəm. Nə bilim, uşaqlar mənə dedi ki... Ma atmaq istəyirsiniz, al ma atasınız. Yo yo, bilsən necə? Qonşu var, onlar onun anası da özü də bu TikTok'dan da nə bilim bu zirzibirin hamısından elə qəşəng pul qazanırlar ki. Pulludular ha özü də. İndi kimə pul lazımdır ki onlar qazana bilmir. Bilmirsən, bilmirlər ki necə. Siz də pul qazanmaq istəyirsiniz? Hə, bildim görüm necə eləyirlər, mən də eləyim. O, indi İSKA müəllimin nömrəsini atarım, o eləyən şeydir. Da qazanı vurub, qazanı vurub, qazı doldurasınız, xala. Allah. Yo, yo. Yox, ona görə yox. İndi mənə onsuz da pul lazımdır. Mənim da papaqlar başınızda oynayacaq. Yox. Ay xanım. Əsas nə? Heç nə. İSKA müəllim nömrəsini atarım, o sizinlə aydınlaşdırar da, şeydir. Qəşəng, hə, heç nə atıb. Siz özünüz belə tapmısınız hamısını ki, necə eləmək lazımdır? Xeyr, mən özüm nəyə tap... Aa, bu xanımın o verdi sualları. Ha? Yox, nə mənim? Ay xanım, cəmaat eşidirəm. Mən canlıdayım, sizin səsinizi cəmaat eşidir. Mən nəyə tapmışam ki, xanım? Mən otururam orada, canlıda yeməyimi yeyirəm. Dəstəkçilərdə gəl, dəstək olurlar, çox sağ olsun. Nə tapmışam, nə axtarım burada tapmışam? Hə, canlı lazımdır. Hə, canlı çatsınız. Vay, vay, vay. Canlısız gəlsin, bəs o jetonlar sizə. Başa düşdüm, hə. Hə, heç nə. Yaxşı, qurban olun, atarsan da onu da telefonu, yaxşı. Hə, yaxşı, yaxşı. Yaş, sağ ol, bağışlayın. Sağ ol. Kim İmam Hakkı birinci zəfərdi görür. Özü Fatih Buk'tan zəng eləyib. Beşin, diska məlim jeton deyir, atarsın, pul qazanım deyir. Gidib atarsın. Papaqdan zaddan atarsın. Allah qutanı bura, birinci zəfərdik o da. Gel pul qazanmaq istəyirəm. Deyir, siz nə var mısınız? Nədə tapısız deyir. Qoca arvad idi Allah haqqı. Harbi son bir 60-65-70 yaşı var idi. Görüntülü yığılmış da. Yəqin o da TikTok-a girəcək. Gedim Leyləyə şiratım, gəlim. Ged at. Sən cavansan, əlbəttə ki cavanam. Çiçəyim də deyib burada. Nə olub ma? Qırışım var. Haram qırışır. İSKA servisa getdim dəstək olmağa. Kimsə canlısını paylaşıb.
Yine yırtdı hanım məni görüntü, ama adı boy verdi. Kimisə pulu çoxdur. Ay uşaqlar, onun o xanım danışsa belə o Allahın verdiyi bir ruzidir. O qədər burada canını açanlar var ki. Görsüz otururlar canınızda 5 nəfər yox, 3 nəfər yox. O Allah Taala Allah vergisidir. Başa düşürsünüz? Bu ruzini mənə Allah verib. O bəzən açır deyir, mənə də gəlsin, mən də qazanım. Sən nətər tapmısan? O nətədir? Onu Allah eləməlidir. Başa düşürsünüz? İmam haqqı. Utanmır, tıxır, niyə ki yemək yiyirəm dana? Sən önündə yemək yemirsən, ay qız. Canlı uyarı, uyarı gəlməyib. Sən də yemək yiyirsən də. Maskı var, çoxsa, qismət deyilən bir şey var. Proşəşə, mən burada yiyirəm axı ona görə. Cəmaatda hamısı ceyran, cüyür, maral yeri. Mən bir dənə gedib yan çürək. Bəli. Qalam. O Instagramda buradan zəng eləyə mən demək istəyirəm ki, Instagramda sən öz Sabir yağlı söz yazıb ki, şey atacağım bloka. Vızıb atır ha özdə. Alo. Instagramda qoy onu, bir dəqiqə gözlə. İndi sən tələsmə. Sabir iki kəlmə qəşək sözümü yazım, atım sənə blok, özdə vızıb verir. Heç nə deməyəcəm, yazacağım sırtıxma çalka laziya. Vüso. Türkan 91 dəstəkçimə yazır ki, arada mənə atda. Kasıbı atmaz, ancaq parlar atsın. O da yazır ki, dəstəkçim də yazır ki, baş üstə. Biz de, az, sənin şəklini göstərərəm, ey az. Dəstəkçimə nə yazırsan, az? Ay. Dəstəkçimə nə yazırsan, az, mat? Türkan 91. Yanırsan, əlimizdən. Mat dəstək ördəyin, burnunun ucu göynüyür. Gör, gedir, nə ayırır, dəstəkçimə yazır ki, mat at. Onu demirləri, elə onun dəstəkçinə yazanda pis o gözdən düşürsən, başa düşürsən, sən özünü canını açarsan, dəstəkçi özü gəlsə atacaq. Mən heç kimin dəstəkçinə gəlib yazmıram ki, mənə hədiyyət, ona niyə atırsan? Bax, ona görə Allah vermir, isə, ona görə Allah vermir. Gəlindən qıraqdan oturub baxa-baxa qalırsan. Məndən sıralamada birinci yerdə olanlar var. Gedim onların dəstəkçilərinə yazım ki, mənə at. Ona görə vermir, ey Allah. Dolma.
macimi. Bilirəm, tek sağa gəlmir abim. İskabi hamıya yazır. Özü xanımlara. Dilinlə apoteki gəl dəstək olma, ona niyə atırsan? Bəsdir. Çox qoymuşdum qabağını. Şükür Allah, sən aç qarınları da ver. Sən olmayanları da diyor. Allah hamımızın ruzisini versin. Biz də onun içində. Ev olmayanlara da ev versin. Maşın olmayanlara da maşın versin. Allah hamıya versin. Mən heç kimə nə dəstəkçisinə yazmaram ki, cəmacət ona da ona niyə atırsan? Məni niyə şey edim? Heç kimə nə işimə qalıb. Ruzini verən Allahdır. O dəstəkçini Allah çıxardır qabağıma və içindən gəlir atır. Başa düşürsən, o rüzgü mənimlə işimə qal, deyib sıralamada mənimlə qaba, mənimlə neçə deyəm ki, bugün səhər 46-ya düşmüşəm, ondan sonra iş yox uydum. Bu 2-də, 3-də, 5-də olanlar var, o dəstəkçiləri buraxır şirələri göydə, gedim də ona yazın ki, ona niyə atsam, at. Rüzgünü verən Allahdır, sən onu yazırsan, ay qız, qo deyim bil, gözdən düşürsən, başa düşürsən, heylə adamı heç vaxt heç kimi işinə atmır. Bax, gördün bu paxıl qızdır. Sən deməklə elə bilsən, elə bu dəqiqə o dəstək gəlsa nə satacaq? Gəl, bası qulağımı kəsib verəcəm sana. Özünü elə deyib, alçatma. Gözünü salma, yaxşı. Nənə sağa bir məsləhət. Cavan qızsan, profilinə də baxdım. Özü keş, eybəcəqdə qız döyürsən. Heç vaxt özünü deyib, 5-3 qəpik jetondan ötürü özünü heç vaxt alçatma.